Hayırlı olsun hörmətli bizim yol izləyiciləri. Bugün canlı yayında qonağımız tibb elmləri namizədi, dosent Rəşid Mahmudovdur. Rəşid müəllim canlı yayında sizi maraqlandıran sualları cavablandıracaq. Sizi maraqlandıran suallarla müraciət edə bilərsiniz. Biz çalışacağız ki, Rəşid müəllimə sizin sualları çatdıraq və maraqlı bir müsahibə alınsın. Rəşid müəllim, öncə izləyicilərin sualları gəlmədən öncə, bu günlərdə mətbuatda bir xəbər getdi, ona diqqət çatdırmaq istəyirəm. Demişdiniz ki, ATV rəhbərliyi ilə aranızda qalmaq olmuşdur. Siyasətdən, siyasətdən məşğul olmuram. Siyasət deyil əslində, bu ictimaiyyəti mətbuatlandıran bir problemdir. Mən açıq deyirəm, mən elə söz mənim leksikonumda yoxdur ki, mən özdə heç bu Baxşəliyevin ömründə mənim onun verilişində olmamışam. Nə münasibətim də pis deyil. Yalan informasiya vermişdilər. Mən ayrı şey deyir ki, Kürdəmirdən bir nəlçə oxuyan gəlib, o da kənd oxuyanıdır, nədir? Pis vəziyyətdir, deyil mi? Mən nə bilim, mən kimdir? Mən onu da tanımıram, bunu da tanımıram, səninlə danışsa. Amma bəzi şeyləri mən qınayıram bəzi, televizorda verilən bəzi şeyləri mən qınayıram. Qınamışam və onu da həməşə demişəm. Ziyalı xanım, dövlətin də, xalqın da, millətin də sərbəti onun ziyalısıdır. Əgər bir ziyalı yalaqdırsa, yaltaqdırsa, bir yal üçün yürürsə, mən o ziyalı hesab eləmirəm. Biz elə it kimi şeyi yerləm. Biz ziyalı nur deməkdir. Ziyalı həyatda baş verən, milləti qabağa aparan bir insan olmalıdır. Və daima millətin bəzi səhvlərini, millətin ayrı-ayrı şəxslərin bəzi səhvlərini, televiziyamızın bəzi səhv verilişlərini biz tənqid eləmək bizim borcumuzdur. Bəli, amma çox təəssüf ki, danışan çox azdır. Ümumiyyətlə, son zamanlar tamamən qorxurlar sanki, Rəşid müəllim. Nədən qorxurlar? Ölüm də oradan anısı varmı? Hamı öləcək. Ay insanlar, əvvəlcə özünüzü öldürün, ondan sonra yaşayın. Bu həyatda insana bir ömür verilib. İnsan düz olmalı, düz yaşamalıdır. Mənim düz yaşamağımın səbəbi mənim müəllimim olur.